Salam, mən Vüqar Axundov PricewaterhouseCoopers şirkətinin kapital sövdələşmələr departamentinin direktoruyam. Biz 5 may 2018-ci ildə Maliyyə və İnvestisiya Forumunun təşkil edəcəyik və mən bu forumda maliyyə strategiyaları panelinin moderatoru olacağım. Biz bu paneldə çox maraqlı mövzulara toxunacağıq. Mövzulardan alternativ investisiya strategiyaları, rəqəmsal bankçılıq, Azərbaycanda sığorta industriyasının inkişafı və bankçılığın Azərbaycanda inkişafı haqqında maraqlı müzakirələr apılacaq. Və mən sizi bu foruma dəvət edirəm.